Qıcıqlandırıcı öskürək, bəlğəmli öskürək, səndə də bu problemlər varsa, sən də gecə səhərə qədər dayanmadan öskürürsənsə və bu öskürəyi bir dəfəlik yox etmək, son qoymaq istəyirsənsə, mənə diqqətlə qulaq as. Çünki sənə elə bir vasitə göstərəcəm ki, istifadə etdiyin andan etibarən öskürəyin bir dəfəlik, yerli, dibli yox edəcək. İlk öncə ekranın kənarında olan ağ ürəyi qızartmaq və plus işarəsinə toxunmağı yaddan çıxartma. Deməli, bunun üçün nə edirsən? Yaxınlaşsan istənilən bir aptekə, terbrofen sirop alırsan. Deməli, terbrofen siropun tərkibində həm terbutalin, həmçinin də ambraksol var ki, bu da sizdə yaranan qıcıqlandırıcı öskürək, bəlğəmli öskürəyi anında yox etməyə kömək eləyəcək. İstifadə qaydası isə 3 yaşından yuxarı hər kəs rahatlıqla istifadə edə bilər. 3 yaşından 14 yaşına qədər olan uşaqlar və yeniyetmələr gündə 2 dəfə 2,5 ml-dən, 14 yaşından böyük hər kəs isə gündə 3 dəfə 10 ml-dən rahatlıqla qəbul edə bilər ki, sizdə yaranan qıcıqlandırıcı öskürək və yaxud bəlğəmli öskürəyi aradan qaldırmağa kömək eləsin. Yaxınlaşıb istənilən bir aptekdən əldə edə bilərsiniz. Olmayan apteklərdən isə sifariş verib gətirdirə bilərsiniz. Videonu bəyənməyi, paylaşmağı və səhifəmizə takip atmağı yaddan çıxartmayın.